Salam, əziz Qobustan dərgisinin oxucuları. Bugündən yeni bir rubrika başladırıq. Baş redaktor təqdim edir rubrikası. Bu rubrikada ən böyük sualın cavabını verəcəyik. Dərginin bu sayını niyə oxumalısınız? Beləliklə, ötən ilin noyabr ayında bütün xalqımız böyük sevinç və qürur hissi ilə Zəfər Bayramını qeyd etdiyi günlərdə Türkiyəli dostlarımız Türk Ədəbiyyatı Dərgisinin baş redaktoru, əziz dostumuz İmdat Abşar və Türk Ədəbiyyatı Vakfının başkanı Sərhəd Qabaqlı Bakıya gəldilər və biz bir razılaşma imzaladıq. Razılaşmaya əsasən Türk Ədəbiyyatı Dərgisinin bir sayı Azərbaycana, Qobustan Dərgisinin isə bir sayı Türkiyə mədəniyyətinə, incəsənətinə, ədəbiyyatına həsr olunmalı idi. Türk qardaşlarımız sözlərinin üstündə durdular. Onların bir sayı, yəni ötən il 2023-cü il dekabr sayı Azərbaycana həsr olundu. Türk Ədəbiyyatı Dərgisinin Şuşa özəl sayında Azərbaycana, Azərbaycanın böyük zəfərinə, Azərbaycan aydınlarına, ədəbiyyatına, mədəniyyətinə elə böyük sevgi əks olunmuşdu ki, bu bizim məsuliyyətimizi 1-100 artırdı. Və nağıllarımızda deyildiyi kimi gecəmizi gündüzümüzə qatıb, bütün bilik və düşüncələrimizi səfərbər edib, daimi müəlliflərimiz, yeni müəlliflərimiz, gənclər və artıq imzası hər kəsə tanış olan klassiklərimiz, canlı klassiklərimizin yazılarını səfərbər edib, nəhayətdə Qobustan dərgisinin Türkiyə özəl sayını çapa hazırladıq. İndi isə suala cavab. Bu sayı niyə oxumalısınız? Məsələ burasındadır ki, Türkiyə mövzusu Qobustan dərgisindən ötürü yeni mövzu deyil. Bəli, yanlış eşitmədiniz. Hələ Sovet dövründə Türkiyəyə sevgi və Türkiyə mövzusuna öz səhifələrində ara sıra hansısa bir şəkildə yer verdiyinə görə Qobustan dərgisinin başı çox bəlalar çəkmişdi. Təsəvvür edin ki, Sovet məmuru Azərbaycan ideoloji katibindən soruşurdu ki, o düzdürmü ki, sizdə Türkiyə Türkçəsində dərgi çıxır? Əlbəttə, o dövrdə Azərbaycanın Türkiyə Türkçəsindən dərgi çıxmırdı. Amma Qobustan dərgisi öz səhifələrində səlis Azərbaycan dilinə yer vermək istədiyi üçün və leksikası buna görə də Türkiyə Türkçəsinə yaxın olduğu üçün bu damğa, hətta pantürkist damğası dərginin başı üzərindən çəkilmirdi. Dərginin baş redaktoru Anarın Türkiyə sevgisi hansı şəkildə səhifələrdə büruzə verirdi özünü və buna görə də tez-tez senzuralar, tez-tez bədxahlar dərgini və onun baş redaktorunu yaman incidirdilər. Amma bu sevgi heç vaxt bitmədi, tükənmədi və Qobustan dərgisi nə qədər böyük təpkilərlə, problemlərlə qarşılaşsa belə öz ömrünü yaşayır və nəhayətdə bugün artıq müstəqil, zəfər çalmış bir Azərbaycanın Türkiyə özəl sayına gəlib çıxmışıq. Türkiyə özəl sayında əsas məqsədimiz nədən ibarət idi? Məqsədimiz bu qardaş xalqların mədəniyyətini birlikdə həm vəhdətdə, həm də ayrı-ayrılıqda göstərmək idi. Və özəl sayın əsas baş məqaləsi xalq yazıçısı Anarın Türkiyə sağdan və soldan məqaləsi ilə bir Azərbaycan aydınının Türkiyə ilə bağları və ümumiyyətlə qarşılıqlı yaradıcılıq əlaqələri hara aparıb çıxara bilər? Bütün bunlar həmin bu yazıda əksini tapıb və siz bir yazını oxumaqla həm Sovet dövründə, həm də müstəqillik illərində Türkiyə və Azərbaycan qardaşlığının sənəddəki əksini tapa biləcəksiniz, görə biləcəksiniz. Və bu mənada məni ən çox təəccübləndirən faktlardan biri odur ki, hələ Sovet dövründə bu iki qardaş çox ciddi dəmir pərdələr arxasından bir-birinə uzaqdan həsrətlə baxanda onların aydınlarının mübarizələri eyni imiş. Məsələn, Qobustan dərgisi Azərbaycanda səlis dil uğrunda mübarizə aparanda, sən demə Türkiyədə də, Türkiyənin böyük alimi Əhməd Qabaqlı da öz meydanında eyni mübarizəni aparırmış. Bunların hamısını siz akademik İsa Həbibbəylinin Əhməd Qabaqlı və Azərbaycan Ədəbiyyatı məqaləsindən oxuya bilərsiniz. Və əslində Türkiyə aydınları ilə Azərbaycan aydınlarının eyni bir mübarizənin içərisində olduğunu biz tək-tək ayrı-ayrı talelərin timsalında da anlaya görə bilirik. Məsələn, Vilayət Quliyevin Əhməd bəy Ağaoğlu haqqında məqaləsində. Bilirsiniz ki, Sovetlər qurulduqdan sonra Azərbaycana qayıda bilməyən Əhməd bəy Ağaoğlu Türkiyə mühitində yaşayırdı. Və Professor Vilayət Quliyev Türkiyə mühitində Əhməd bəy Ağaoğlunun vəfatına
Türk mətbuatında münasibətləri incələməklə, ayrı-ayrı mətbu orqanların yazılarından nümunələr gətirməklə əslində bax bu kədərli talihin sonucunu və türklərin Əhməd bəy Ağaoğluna göstərdiyi böyük dəstəyi önə çıxarır. Eyni zamanda o dövrdə Cənubi Azərbaycanlı aydınlarımız, ziyalılarımız da vətəndən vətənə gələ bilmirdilər. Araz çayı və tikanlı məftillər aranı kəsmişdi. Filalı gözlü elmlər doktoru Pərvanə Məmmədlinin yazısından Cənubi Azərbaycanlı ziyalıların, sənətkarların vətəndən vətənə didərgin düşməsi və o dövrdə Türkiyə mühitinə, Türkiyə mətbuatına sığınaraq təsəlli tapması haqqında ətraflı oxuyacaqsınız. Və bir məsələni də sizə etiraf edeyim ki, mən özüm də bu yazıdan bir çox yeni mətləbləri öyrəndim. Oxumağınız mütləqdir. Dərginin bu sayında Türkiyə ədəbiyyatının ayrı-ayrı simvollarına da yer verməyə çalışmışam. Əgər bir tərəfdə Nazim Hikmət Türk şeirinin banilərindən, hətta Türk şeirinin zirvələrindən hesab olunursa, tamamilə fərqli bir əqidəyə malik olan Nəcib Fazili də biz dərgi səhifələrində unutmamışıq. Və bu iki sənətkarı bir qədər də paralel və müqayisəli şəkildə oxumalınız Türk ədəbiyyatı haqqında dərin bilgilərə sahib olmağınız deməkdir. Türk rəssamlığı bəlli bir inkişaf dövrü keçmişdi və biz həmin o inkişaf dövrünü göstərmək üçün iki ayrı-ayrı məqaləni dərgidə yerləşdirmişik. Misal üçün, sənətşünas Natiq Əfşarın məqaləsindən siz sarayda təsviri sənət necə inkişaf edirdi? Saray mühitində rəssamlar necə yaşayıb, necə işləyirdilər? Bunları öyrənəcəksiniz. Amma Dürdanə Qurbanova, gənc və istedadlı sənətşünasının məqaləsindən isə onu öyrənəcəksiniz ki, artıq saraydan çıxmış rəssamlıq Avropa və dünya mədəniyyətinin təsiri ilə hansı zirvələrə ucalırdı və hansı yeni rəssamlıq nümunələri yaranırdı. Çox istedadlı qələm sahibi Fərid Hüseyn Türkiyənin qəmli, amma eyni zamanda da dərin fəlsəfəsi olan Aşiyan məzarlığını gəzib və ora haqqında çox geniş və ətraflı bir reportaj hazırlayıb. Həmin reportajdan onu öyrənəcəksiniz ki, həmin o Aşiyan məzarlığında uyuyan qələm sahiblərinin şeirləri onların ölümlərini necə ifadə etmişdi. Atatürk'ün məşhur ifadəsini, sevincimizin də kədərimizin də eyni olmasını Aysel xanlar qızının zəlzələ hekayəsi ifadə edir. Zəlzələ hekayəsində Türkiyədə baş verən o böyük dağıntının, fəlakətin Azərbaycanlılara, Azərbaycan xalqına necə dərin təsir elədiyini müəllif önə çıxardır. Bir Azərbaycanlı tələbə zəlzələ zamanı Türkiyədədir və onun yaşantılarını həmin hekayədən oxuya biləcəksiniz. Və Sovet dövründə Türkiyədən Azərbaycan ədəbiyyatı, mədəniyyəti, incəsənəti necə görünürdü? Bu sualların cavabını İmdat Afşarın Azərbaycan ədəbiyyatı ilə bağlı yazdığı məqaləsindən öyrənəcəksiniz. Həmçində müstəqillik dövründə ədəbiyyatımızın Türk kitab rəflərinə ayaq açması, ədəbiyyatımızın Türkiyə türkçəsinə tərcüməsi məsələləri və bunların problemli və vacib məqamlarını da İmdat Afşar öz yazısında incəliyir. Dəfələrlə Türkiyədə olsam da, bu gözəl ölkəyə, İstanbula xüsusən də hər dəfə səfər etmək məndən ötürü bayramdır. Bu dəfə isə məhz Qobustan dərgisinin Türkiyə özəl sayı üçün İstanbula səfər etdim. Və həmin səfərimin təəssüratlarını, xüsusən Türk teatrında gördüklərimin nəticələrini dərginin son yazısından oxuya biləcəksiniz. Əlbəttə ki, böyük Türk mədəniyyətini, ədəbiyyatını, incəsənətini bir sayda əhatə etməyin mümkünsüz olduğunu fərqindəyik. Amma bununla belə biz bu mövzunu davam etdirmək niyyətindəyik. Ona görə də bizimlə qalın, dərgimizin hər yeni sayını əldə edib oxumağı unutmayın. Təşəkkürlər.